Hörmətli izləyicilər, yeni satışa, yenə bir Leningradski proyekt olan evimiz çıxıb bina evidir. Ev Xətai rayonunda, Gəncə prospektində yerləşir. Yolun düz qırağındadır. Kitabxana deyilən binanın altı sayılır. Ev panorama olan yerdə yerləşir. Dənizə baxır, indi onları qeyd eləyəcək sizə. Hörmətli izləyicilər, baxarkən abunə olmağı unutmayın ki, yeni satışa çıxan evlərdən xəbərdar olasınız. Baxın, kanalımızda gözəl evlərimiz var, münasib qiymətə. Hörmətli izləyicilər, evin koridor hissəsidir. Yer parketlə döşənir. Ev çoxdanın təmir edir. Qapılar qoz ağacından qoyulub. Bura bir oturacaq otağıdır. Balkona artırılıb, genişlənib. 3, haradasa 80-in 7 metriyə bir yenə oturacaq otağıdır. Sağda bir yeşə zaldır. Ev 5-in 4-ə proyektidir. 5-in 4-ə bir dek olunub. Ev 4 otaqdan ibarətdir. Bura bir yenə zal hissəsidir. Harsa 4 metrəni 6.50-yə zalıdır. Bura mətbəxidir. Mətbəxi də genişləndirilib. Balkona qatılıb. Çox geniş mətbəxi var. Burada sol tərəfdə koridordan hamamıdır. Bura təmirlidir. Qapılar qeyd etdiyim kimi qoz ağacındandır. Bura santar qovşağıdır. Burada təmirlidir. Koridordan keçirik. Dəcə bir otaq da, yəni bu otağın birindən də burada bir otaq var. Geniş yataq otağıdır. Burada bir yenə yataq otağıdır. Haradasa 380-i 650-yə bir yataq otağıdır. Verəcəyik.